Masazır kənd 4 nömrəli tam orta məktəbdə Abşeron rayonunda fəaliyyət göstərən tam orta məktəblərin iştirakı ilə ədəbiyyat aylığına yekun vurulub. Aylıq çərçivəsində xalq şairi, dramaturq Nəriman Həsənzadə ilə görüş keçirilib. Getmək lazımdır şagirdlərin görüşünə. Bunlarla görüşmək lazımdır. Mən yadımda da orta məktəbdə, hələ 10-cu sinifdə oxuyanda bu gələn şairləri mən xatırlayıram. Mən yaşadıqca onlar məndən yaşayacaq. Məktəb gördüm burada, institut səviyyəli. Çox yüksək belə mədəniyyət gördüm burada, açıq deyirəm. Vətən oddan keçib, alovdan keçib. Dönmə vətən oğlu bu yoldan and iç. İstiqlal yolunda millət and içib. And içən millətə, Nəriman, and iç. Tədbir iştirakçıları əvvəlcə təhsil müəssisəsinin foyesində ədəbiyyat aylığına dair şagirdlərin əl işlərindən ibarət sərgiyə baxdılar. Azərbaycan bayrağını Qarabağdan Keçirilən görüşdə çıxış edənlər xalq şairini Abşeron məktəblərində görməkdən məmnun qaldıqlarını ifadə edib, şairin ədəbi yaradıcılıq fəaliyyətindən danışıb, əsərləri ilə bağlı fikirlərini bölüşüblər. Sonra qiraət ustadlarının ifasında Nəriman Həsənzadənin şeirləri dinlənildi. Tədbir iştirakçılarının suallarını cavablandıran Nəriman Həsənzadə əsərlərini yazarkən rastlaşdığı hadisələrdən danışıb və gənclik illəri ilə bağlı maraqlı xatirələrini bölüşüb. Gülbahar Ülkər, Nizami Rəsulov, Emin Quliyev, Dünya TV.